Əl-Mulk surəsi 30 ayədir. Rəhman və rəhim olan Allahın adı ilə. Hər şeyin ixtiyarı əlində olan Allah nə qədər ucadır. O, hər şeyə qadirdir. Hansınızın əməlcə daha gözəl olduğunu sınamaq üçün ölümü və həyatı yaradan O'dur. O, yenilməz qüvvət sahibidir, çox bağışlayandır. Yeddi göyü bir-birinin üstündə qat-qat yaradan da O'dur. Sən Rəhmanın yaratdığında heç bir uyğunsuzluq görməzsən. Bir gözünü qaldırıb bax, heç orada bir nöqsan görə bilərsənmi? Sonra gözünü qaldırıb iki dəfə bax. Göz orada axtardığını tapmayıb, zəif, yorğun düşərək yenə də sənə tərəf qayıdacaqdır. And olsun ki, biz dünyaya, yerə ən yaxın olan göyü qəndillərlə bəzədik. Onları şeytanlara atılan mərmilər etdik və onlar üçün yandırıb yaxan alovlu atəş əzabı hazırladıq. Rəbbini inkar edənləri cəhənnəm əzabı gözləyir. Ora necə də pis məskəndir. Onlar qaynayan cəhənnəmə atıldıqları zaman onun dəhşətli uğultusunu eşidəcəklər. O, qeyzindən az qala parça-parça olsun. Hər hansı bir tayfa ora atıldıqca, onun gözətçiləri onlardan, məyər sizə Allahın əzabı ilə qorxudan bir peyğəmbər gəlməmişdimi, deyə soruşacaqlar. Onlar deyəcəklər, bəli, bizə Allahın əzabı ilə qorxudan peyğəmbər gəlmişdi, amma biz onu yalancı sayıb demişdik. Allah heç bir şey nazil etməmişdir. Siz sadəcə olaraq çox azmısınız. Onlar, əgər biz qulaq asıb ağlımızı başımıza yığsaydıq, cəhənnəm əhli içində olmazdıq, deyəcək və beləcə öz günahlarını etiraf edəcəklər. Məhv olsun cəhənnəm əhli, Rəbbindən onu görmədən qorxanları isə bağışlanma və böyük bir mükafat gözləyir. İstər sözünüzü gizli saxlayın, istər açıq deyin, Allah ürəklərdə olanları biləndir. Məyər Yaradan bilməzmi? O, hər şeyi incəliyinə qədər biləndir. Hər şeydən xəbərdardır. Yeri sizə ram edən O'dur. Onun qoynunda gəzin. Allahın ruzisindən yeyin. Axır dönüş də O'nadır. Göydə olanın yer hərəkətə gəlib çalxalandığı zaman sizi onun dibinə batırmayacağına əminsinizmi? Yaxud göydə olanın sizin üstünüzə daş yağdıran bir yel göndərməyəcəyinə arxayınsınızmı? Onda mənim sizi əzabla qorxutmağımın necə olduğunu mütləq biləcəksiniz. Onlardan əvvəlkilər də təkzib etmişdilər. Bir görəydin mənim onları cəzalandırmağım necə oldu. Məyər onlar başları üstündə qanadlarını açıb yumaraq uçan quşları görmürlərmi? Onları göydə ancaq rəhman olan Allah saxlayır. Həqiqətən O hər şeyi görəndir. Yaxud bu əskərləriniz kimdir ki, onlar sizi rəhmanın əzabından qurtara bilsinlər? Kafirlər sadəcə olaraq aldanmaqdadılar. Əgər Allah öz ruzisini kəssə, sizə kim ruzi verə bilər? Xeyr, onlar dikbaşlıqdan və nifrət etməkdən əl çəkmirlər. Elə isə küfrü ucbatından üzü üstə sürünən daha haqq yoldadır, yoxsa düz yolda düz gedən? Ya Peyğəmbər, de, sizi yoxdan yaradan, sizə qulaq, göz və qəlb verən O'dur. Nə az şükür edirsiniz? De, sizi yeryüzünə yayıb səfəliyən O'dur. Onun hüzuruna toplanacaqsınız. Onlar deyirlər, əgər doğru danışanlardansınızsa, bir xəbər verin görək, bu vəd nə vaxt yerinə yetəcəkdir. De, onu bilmək yalnız Allaha məxsusdur. Mən isə ancaq açıq-aşkar qorxudan bir peyğəmbərəm. Kafirlər əzabın yaxınlaşdığını gördükləri zaman üzləri qaralacaq və onlara sizin istədiyiniz əzab budur deyiləcəkdir. De, bir deyin görək, istər Allah məni və mənimlə birlikdə olanları məhv etsin, istərsə də bizə bir mərhəmət əta etsin. Siz kafirləri şiddətli əzabdan kim qurtara bilər? De, o bizim iman gətirdiyimiz və təvəkkül etdiyimiz rəhmandır. Kimin haqq yoldan açıq aydın azmış olduğunu tezliklə biləcəksiniz. De, bir söyləyin görək, əgər suyunuz çəkilib getsə, kim sizə axar su gətirə bilər?